İnsan dünyaya arzuların kanadında gelir. Aklımız kesenden, dünyanı derk elemeye başlayandan, yüreğimizde sayısız hesapsız arzular doğulur. Arzudan arzu doğulur. Bir arzu hayatı geçti mi, ikinci bir arzu yaranır. Sonra yenisi, sonra daha yenisi ve hayatta bu arzularla devam edilir. İnsan inansız, ümitsiz, arzularsız yaşayabilmez. Ümidi, inamı insan özü yaradır. Arzuların gerçekleşmesi çok vakit özümüzde nasıl olur? Biz de Roza Tağıyeva ve Eldost Bayram çalıştık ki arzu musiki poştuğunda sizin küçük arzularınızı hayata geçirmek. Büyük arzularınızsa niyetiniz yok, kısmetiniz yok. Demirəm hayatta elə yaşayayım, ömrüm baştan başa keftəmə ola. Deyirəm hayatta daş da daşıyım, peki bu dünyada canım sağ ola. Çağlar gözəl ola bu çağlar kimi, təbim də dünyada bulaqlar kimi. Dayanıb dövrəmdə bu dağlar kimi, dostlar ətrafımda cağbacaq ola. Mən də gül bitirəm güllər içində, bu süsənlər, bu sümbüllər içində. Bəziyə gözümü ellər içində, övladlar gözümə çilçıraq ola. Ay illər, ömrümü bəziyə illər, gələ bir-birindən gözəl fəsillər. Həmdəmin bu vətən, ürəyim ellər, qənşərim al günəş, arxam dağ ola. Açar koynunu, mehmet,
gönül gel hasretim. Gözlemir daha günler.